Saradan artık rəh yok deyir o. Yaşı bana 10 nəfər gedək. 10 nəfər. Ama ki mətbuat nümayəndələrinin iştirakı ilə 3 nəfər. Qardaş 3 nəfər bu boyda millətin deyə bilmirəm. Bu cəmaət çox əziyyətlə yaşayırlar. Bu günləri işsizlikdən danışırıq hamımız. 9% bizdə göy işsizlik var. Ona görə bu cəmaətə təşəkkür eləməlidir ki bu cəmaət bizdir. Hasan zəhmətinə yaşayır. Çıxsın bir kəlmə bizim sözümüzə cavab versin. Necə vergini ödəyirsə lisenziyanı da müəyyən məbləğdə o pul ayırsınlar, vergi ilə bir yerdə ödəyək və ailəmizi saxlayaq. Mənim maşınım avtomatdır. Deyər ingilis yapım maşını işləməlidir. Lisenziya işə salandan da hər ay 50 manat biz pul verdik. Sağ olsun deyim. 50 manat. Siz təsəvvür edin. Ziya Məmmədov özü deyir ki, 10 min dənə qeyri-qanuni lisenziyası taksi fəaliyyət göstərir. Gəlin indi bunu vuraq 10 mini biz 50 manata. Bir ayda bu 500 min eləyir. Ben onları seviyorum.